Mən Şuşa rayonunun Qucura kəs sakini Nusrəddin Hacıyev, 2-ci qrup müharibə əlili Kamal Abdullayevin başına, Kamal Abdullayev tərəfindən başına oyun gətirilmiş baş kəşfiyyatçı deyilən oğlan var mənim. Qardaş, mənim əlilliyimin səbəbi vətənimizin qeyrətli oğlu İsmət Qayıbov kimi vətən oğlunun yolunda mən əlillik dərəcəsini almışam. 91-ci ildə belə bir şayiə çıxartmışdılar ki, rəhmətli İsmət Qayıbovun meydi ermənilər tərəfindən aparılaraq Qara kənd deyilən erməni kəndi var. Orada ala qapıda İsmət Qayıbovun, rəhmətli İsmət Qayıbovun meydini ala qapıdan asıblar. Erməni məktəblilərini gətirib düşmənə qarşı bax belə qəddar olmaq lazımdır deyə dəst keçirlər. 60 manat, 140 manat hamısı dəyərində bahalı-bahalı reseplərdir. Bunun hamısını da Kamal Abdullayevin öz aptekindən alaraq 24 gün müddətində 1000 manatdan yuxarı mana dəva dərman aldırır. Bax, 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 hamısı da, bax, qardaş, bax, xahiş edirəm bunların hamısını çəkin. Kamal Abdullayevin Uroloji Mərkəz Kamal Abdullayev klinikası. Bax, bax, bunun hamısı da Kamal Abdullayevin özünün mənə verdiyi reseplərdir. 24 gün müddətində hansı başına oyun gətirilmiş xəstəyə başına oyun gətirdiyi bəs olmaya, ay qardaş. Sən mənim üçün evimi yıxmısan da, bədbə, zalim, cəllat. Ta evimi yıxmısan da, heç olmasa bu reseplərlə aldığım pula da qoy gedim başqa yerdə başımın çarəsinə baxım. Da sən məni lütdüyüb, pül üstə, baxandan, görəndən sonraki tayıca mənim əlimdə ocumda bir qəpik qalmayıb. Mənim üstümə polis çağırır ki, nə, bunu burdan atın, bu məni narahat edir. Görün, belə vicdansızlıq olar, ay qardaş, bunun barəsində niyə bir tədbir görülmür? Mən üzə 10 aydır, 10 aydır. Bu adamı xahiş edirəm, qaqa, onu bir dənə bəri çək, bunu da bir dənə bu. Bu efegriz, bu mənim məhkəmiyə verən vaxtı gələb almışam bu efegrizi. Xahiş edirəm, onu bir dənə burdan yaxından çəkin. Özünə bu boyda ad qoymuş, özünü hansı xəstəyə efegriz veriləndə həkim özünü bu boyda reklam edir. Bax, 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 bunu çəkin. Direktor, profesor, Respublikanın əməkdar həkimi transplantator, oxumaq da olmur. Assosiasiyasının sədri və Uroloqlar Assosiasiyasının sədri müavini FRN, nə bilim, mənə yazdır və baxılırsa ki, oxumaq olmur. Akademika Avropa Uroloqlar Assosiasiyasının üzvü. Akşi, gör özünə bu boyda ad qoymuş adam, hansısa xəstənin başına, mənim başıma gətirdiyi oyunu açıb, mənim bildiyim bu qədərdir deyə başqa həkimin yanına get eləyər. Xəstənin psixoloji durumunu nəzərə alaraq, xəstəyə nervopatoloq və psixoloq, mənim psixoloqa ehtiyacım var, mənə burada dəladı da verib, bax. Ta bu adam burada fikirləşmir ki, nə mən bu insanı özüm öz əlimdən, bax bunu belə burada, bax ştampını burada, bunun ştampı da var, görürsən, mənə qanuni şəkildə dəlli kağızı verib. Mən bu dəlli kağızı əsasında gedim bunu təpəsinə indi bir dənə güllə vursam, bunun qanı batır. Mən indi gözləyirəm qardaş, bax, tam oradan aynası bunun nəyi var, bax sağa qurban olum. Mən tə Azərbaycanda bu adamın barəsində yazmadığım yiyib. Yazmadığım yer qalmayıb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarına yazmışam. Özdə iki dəfə. Azərbaycan Respublika Ədliyyə Naziri Fikrət Məmmədov qardaşımıza yazmışam. Surəti Baş prokuror Zakir Qararova yazmışam. Surəti Şuşa rayon icra hakimiyyəti Bayram Səfərova yazmışam. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevə yazmışam. Deyəm qardaş, bir dəqiqə deyəm. Hələ bu dənə qurban olumsa. Burada mənim ələcim kəsilib, gör haralara da yazmışam, ha. Gör mənim ələcim kəsilib, Azərbaycanda. Bircə dəqiqə üzr istəyirəm, başına dönüm.
Gör mənim Azərbaycanda ta göymədiyim qapı qalmayıb. Bir dənə onu bəri gətir. Surəti Baş Prokuror Zakir Qararova. Surəti Şuşa Rayon İcra Hakimiyyəti Bayram Səfərova. Surəti Xocalı şəhərinin deputatı Elmən Məmmədova kimi bu mənim məktublarım gedib çıxıb ki, ay qardaş, xahiş edirəm, bu adamın öhdəsindən bəlkə bir dənə gələn adam tapıla deyək.